Donbasda erimiqyaslı döyüş əməliyyatları başlayacağı təqdirdə Rusiya ordusunun Ukraynaya hücum planı əks etdirən hərbi xəritə yayılıb. Military Maps-ın dərc etdiyi bu xəritəyə əsasən Rusiya ordusunun Belarus istiqamətindən də Ukrayna ərazisinə hücum edəcəyi görülür. Xəritənin Rusiyanın real hərbi planlarına nə dərəcədə aidiyyatı olduğu bəlli deyil, amma indiki halda burası dəqiqdir ki, Rusiya-Ukrayna sərhədlərində 90 mindən 110 minə qədər canlı qüvvə, minlərlə döyüş texnikası cəm Uzun müddətdir ki, sərhəddə gərginlik var və Rusiya sərhəd boyu ərazilərə qoşun yerləşdirməyə canlı qüvvəsinin sayını artırmağa davam edir. Belə bir situasiyada bu xəritənin yayılması onsuz da əvvəldən cavabı axtarılan sualları bir az daha dərinləşdirir. Bu xəritə nə qədər realdır? Bu plan ümumiyyətlə necə yayılıb? Məqsədlidirmi? Bax, bu suallarımızı Rusiya Xalqlar Dostluğu Universitetinin dosenti Anar Həsənovla aydınlaşdırmağa çalışacağıq. Anar bəy, hər vaxtınız xeyir. Axşamınız xeyir olsun. Anar bəy, məsələni çox yaxından izləyirsiniz və xəritəni də görmüsünüz. Sizcə bu xəritə realdırmı? Belə bir planın medianın əlinə keçəcək dərəcədə yayılma ehtimalı nə qədərdir? Yoxsa bu da planın bir parçasıdır? Hər bir dövlətin silahlı qüvvələrinin güc tətbiqi planı bir neçə şəxsə məlumdur. Söhbət ali deməli, rütbəsi olan bir neçə zabitdən və ali baş komandandan gedir. Bu baxımdan bu sənəd dövlət sirridir və onun asanlıqla mətbuata sızdırılması və yaxud da ki, xarici dövlətin həmin sənədi əldə etməsi məndə belə bir təsəvvür yaradır ki, bu iki qarşı durmada olan dövlət arasındakı bir dezinformasiyadır. Və sözsüz ki, mən ehtimal edirəm ki, bu dezinformasiyanın müəllifi onu yayan tərəfdir. Və bu məlumat sözsüz ki, kollektiv qərbin yaydığı bir dezinformasiyadır. Bir daha qeyd edeyim ki, bu dövlət sirridir və bu dövlət sirri bir neçə şəxsə məlumdur. Məsələ həqiqətən də çox ciddidir. Sözsüz ki, Rusiya müharibə olmasının tərəfdarı deyil, ancaq bütün ssenarilərə hazır olan bir dövlətdir və o baxımdan hazırda Rusiyanın Qərb federal dairəsində deməli, bizim hərbi qruplaşmalarımızın, Rusiya hərbi qruplaşmaları var və sayı adi vəziyyətdən daha çoxdur və bunun da obyektiv səbəbləri var. Çünki müharibə olacağı təqdirdə Rusiyanın tapşırıqları var, həmin tapşırıqlar həll olunmalıdır. Ancaq bu yayılan xəritə əslində sabah müharibə başlayarsa dünyaya təcavüzkar Rusiya obrazını kristallaşdırmaq üçün lazım olan bir vasitədir. Bilirsiniz, müharibə başladığı təqdirdə SSR dövründə baş vermiş hadisələrin analogiyası aparılacaq. Rusiya 1956-cı il Macar hadisələri 1960-cı hərbi hadisələrlə müqayisə ediləcək. Yəni, bu ümumi kollektiv qərbin Rusiya qarşı apardığı informasiya qarşıdurmasının tərkib hissəsidir. Anar bəy, digər bir məsələ ilə bağlı da fikirlərinizi eşitmək istəyirik. Bir çox xarici siyasətçilər, xüsusilə Amerikalılar deyir ki, rəsmi Moskva Bidenin də keçmiş prezident Barack Obama kimi Çin arxasından rəhbərlik strategiyası yürütdüyünə arxayındır və bu səbəbdən hər hansı bir münaqişə olacağı təqdirdə Amerika Birləşmiş Ştatlarının sərt ritorikası bu bəyanatların müşahidə olunacağı da sual altındadır. Siz nə düşünürsünüz? Ukrayna gərginliyi müstəvisində Amerika Birləşmiş Ştatları hərbi ritorika ilə deyil də sadəcə Çin arxasından mı təhdid edir Rusiyanı? Mən düşünürəm ki, müharibə olacağı təqdirdə hərçənd ehtimallar çox deyil və düşünürəm ki, müharibə olacağı təqdirdə udan tərəf ancaq Amerika olacaq. Söhbət ərazi tutmaqdan getmir. İstənilən halda, əgər bu müharibə baş verərsə, Rusiya bu müharibədən qalib çıxarsa və daha çox ehtimal olunur ki, Rusiya bu müharibədə yeni ərazilər əldə edəcək, əgər müharibə baş verərsə, istənilən halda bu Rusiyanın zəifləməsi deməkdir. Və düşünürəm ki, Trumpdan fərqli olaraq Biden bu müharibə baş verdiyi təqdirdə hərbi ritorikanı daha da gücləndirəcək, daha da sərtləşdirəcək. Çünki Bidenin ətrafı, Bidenin komandası hamısı şahinlər qanadını təmsil edir. Əgər Trumpın dövründə Trump Rusiyaya qarşı loyal olmasa da bu loyallığın bir səbəbi var idi ki, bütün kongres və bütün nazirlər
bütün Amerika siyasi sistemi Rusiyaya qarşıdır və Trump sözsüz ki, demokratik dövlətin rəhbəri olaraq ictimai fikri, seçkini deməli, nəzərə alıb Rusiyaya qarşı hər hansı bir loyallıq nümayiş etdirməkdən çəkinirdi. O sardan Trump'ın hakimiyyətdə olduğu dövrlərdə Rusiya-Amerika samiti baş vermədi. Başqa sözlə, Trump ictimai fikrin əsridir. Necə ki, ictimai fikrin əsri Zelenskidir, necə ki, ictimai fikrin əsri Paşinyandır. Baxın, indi isə Bidenin birinci gündən Rusiya qarşı münasibəti sərtdir və bütün administrasiya Rusiya qarşı şahinlərdən ibarətdir. Ona görə düşünürəm ki, Amerika hökuməti Ukraynaya maksimal şəkildə dəstək verəcək. Yəni bu belə deyək, gərginlik təkcə simvolik və ritorik xarakter daşımayacaq.